ATV və Soy Production-ın birgə layihəsi. Özləri o şubanı gətirib, özləri də alıb aparıblar. Dubaya! Kinoda var! Ekranların əvəz olunmaz şovsu, axşamın oyunu. Hər həftə sonu Azər Axşam məşhurların başına oyun açacaq. Mənim yəndə kim olur? Əyləncə dolu şovya baxın, əylənin. Nə olardı, mahnılar arasında bir nədə Novruz bayramına ait çalardınız da. Axşamın oyunu. Balacaların sevdiyidir. Kuka teatrı. 29 dekabr, saat 19-da ATV-də.